Cari ilin iyunun 20-sində təbii fəlakət nəticəsində Tamaris kənd sakini Georgi Ebanoidzenin əkdiyi soğanın 70% sıradan çıxıb. Ebanoidzeyə dəyən ziyanı sığorta kampaniyası hesabladı. Məlum oldu ki, bu vətəndaşa 232 min lari zərər dəyib. Sığorta şirkəti Tamaris sakininə dəyən zərəri tamamilə ödədi. Sözü gedən məsələ ilə bağlı Agrosığorta Kənd Təsərrüfatı layihələrinin idarəsi proqramının meneceri Levan Mağradzi, Kvemokarti bölgə qubernatorunun müavini Nuqzar Saliya, icra başçısı Mirab Topçişvili və Aldagi Sığorta şirkətinin əmlak zərərinin idarəsi və Xidməti Departamentinin direktoru Vaxtang Ebitaşvili təbii fəlakət zamanı ziyan vurulmuş sahələri gözdən keçirərək Georgi Ebanoidzeyə ödəniləcək məbləği təsdiqləyən sənədləri təqdim etdilər. Ebanoidze Kənd Təsərrüfatı Layihələrinin İdarəsi Agentliyinin Agrosığorta proqramına 2014-cü ilin oktyabr ayında qoşulub. O layihə sayəsində 17 hektar soğan təsərrüfatını sığortaladı. Sığorta məbləği cəmi 30.345 larini təşkil edirdi. Ona 28.560 larisini agentlik ödədi. Qalan 1.750 larini isə fermer özü qarşılayıb. Agrosığorta proqramı 2014-cü ilin sentyabrından həyata keçirilir. Marneoli-də olduğu kimi bu proqram Ümum Gürcüstanda da məşhurdur. Agrosığorta kənd təsərrüfatı sahəsində özünü doğruldub. Belə təsadüflər Gürcüstanda təəssüf ki, çoxdur. Təbii fəlakət hər zaman baş verir. Xoşbəxtlikdən sığorta şirkətləri mövcuddur. Bugünə olan məlumata görə Gürcüstanda vətəndaşlara təbii fəlakətlər nəticəsində 4 milyon yarım zərər dəyib. Bu fermerin məhsulunun 75%-ni təbii fəlakət məhv eləyib, 232 min larisini sığorta şirkəti ödəyəcək. Bu layihəyə Aldagi şirkəti fəal qoşulub, sığortalanan hər bir fermerə yardım olunur. Təbii fəlakət baş verən kimi onu hesabladılar. Maksimum bir ay ərzində fermerə dəyən zərər ödənildi. Məndə olan məlumata görə vətəndaşın özü də halından razıdır. Fermerə dəyən zərərin ona ödənilməsi prosesində həm dövlətin, həm də sığorta şirkətinin əməyi var. Bu proqram real olaraq fermerlər üçün çox yararlıdır. Mən fürsətdən istifadə edib fermerlərə demək istəyirəm ki, öz məhsullarını sığortalasınlar, bu proqramdan faydalansınlar. Heç kəs fəlakətdən sığortalanmayıb. Məhsulun 75% tamamilə məhv oldu. Sığortalandığım şirkət mənim xərclərimi qarşıladı. Məbləği artıq hesabıma köçürüblər. Gələn il üçün daha da ehtiyatlı olmağa çalışacağım. Çox qısa müddətə mənə dəyən zərəri qarşıladılar. Çox razıyam. Marneolinin icra hakimiyyəti binasında bələdiyyə servisi qadınlar otağının təşkilatçılığı ilə özünü idarə vahidliklərində yerli qadınların gender nöqteyi nəzərdən məlumatlandırılması mövzusunda trening keçirildi. Seminarın məqsədi yerli qadınların gender bərabərliyinə riayət eləmələri üçün hazırlanmaları, maraqlarının qorunması, bacarıqlarının və imkanlarının qərarların qəbulunda iştirak etmələrinin vacibliyinə xidmət etməkdir. Auditoriyada əsasən icra hakimiyyətində çalışan qadınlar əyləşiblər, bələdiyyə üzvləri də iştirak edirlər. Bundan əlavə kəndlərdən gələn xanımlar da treyningimizlə maraqlandılar. Onlar arasında bizneslə məşğul olanlar da var, evdar xanımlar da. Gender bərabərliyi üzrə qanunvericilikdən söhbət açırıq. Gender bərabərliyi barədə məlumat qıtlığı ümum ölkə xanımlarında var. Bölgəmizdə yaşayanlara da bu yeniliklər çatdırılmalıdır. Treyningdə bir çox hüquq və səlahiyyətlərimizi öyrənirik. Maraqlı seminardır. Öz fikirlərimizi dilə gətiririk, müzakirələr aparırıq, məsləhətlər alırıq.